Bu qadının həyatı vampir xəstəliyinə görə kabusa çevrilib. Amerika Birləşmiş Ştatının Minnesota ştatında yaşayan 32 yaşlı Phoenix Nantinge ilə kəskin porfiriya xəstəliyindən əziyyət çəkir. Qadında sarımsaq yedikdən sonra 3 gün davam edən güclü miqren, qəbizlik, ağrı, qusma və huşun itməsi kimi tutmalar baş verir. Porfiriya nadir xəstəliklərdəndir. Vampirlərdə də olduğu kimi günəş ışığına qarşı həssaslıq, dərinin ağ və solğun olması, sarımsaq yeyindən vəziyyətin pisləşməsi bu xəstəliyinin simptomlarındandır. Sarımsağın tərkibində çox sayda kükürd olduğundan mənim ona allergiyam var. Buna görə də porfiriya xəstəliyi diaqnozu qoyulan gündən sarımsaq tərkibli yeməklərdən çəkinirəm. Böyük miqdarda və ya uzun müddət sarımsaq yemək ölümcül ola bilər. Mənim üçün bu həyati təhlükədir deyə Phoenix öz vəziyyətini izah edib.